Azərbaycanın şəxsiyyətinə salam. Müharibə başa çatdı. Qarabağda artıq bir sıra problemlər sürətlə öz həllini tapmaqdadır. İlk olaraq müharibədən sonra infrastruktur qaydası salınmalıdır və bu istiqamətdə də işlər gedir. Su, qaz, yollar, elektrik enerjisi, bütün bunların hamısı Qarabağda insanların tədricən köçüb yaşaması üçün vacib olan məqamlardır. Şuşaya su çəkilir. Bu əla xəbərdir. Eləmək, bu istiqamətdə danışmaq niyyətimiz var. Azərsu, Açıq Səhmdar Cəmiyyətinin şöbə rəisi Anar Cəbrayılı bu real intervyudadır və Anarla bu istiqamətdə söhbətimiz əladır. Anar, hər vaxtın xeyir, xoş gəlmişsən. Həmişə baxıram, artıq torpaqlar işğaldan azad olunandan sonra bizim danışığımız, əhval ruhiyyəmiz də tamam başqa istiqamətdədir. Elə ona görə də məhz Şuşa istiqamətində suyun çəkilməsi çox vacib məqamlardan biridir. Çox vacib idi. İlqar, deməli, sən bilməyəm, rast gəldin, gəlmədin, Nəsim Paşayev Facebookda bir status paylaşmışdı ki, axı, könüllü olaraq Gəncə Hərbi Hospitalının tərkibində Şuşada olmuşdu, deyir ki, ən böyük problem Şuşada su problemi idi. Çünki orada Şuşa işğaldan azad olunarkən həm döyüşlər nəticəsində mərmi düşməsi, həm də ermənilər bilərəkdən su xətlərini bir çox yerdən zədələmişdilər və şəhərə su gəlmirdi. Əsas mənbələrindən, xətlərdən şəhərə su verilmirdi. Ona görə Şuşa işğaldan azad olunan cəmi 2 gün sonra artıq ayın 11-də bizim mütəxəssislər yola düşdülər Şuşa istiqamətinə. Bəli, artıq 11-də, mən deyəcəyim, artıq 11-də bizimkilər ilk olaraq həmin əraziyə çatdılar və daş altından başladılar təftiş eləməyə və məlum oldu ki, daş altının da suyu yoxdur. Və bizim də, belə deyim, orada xidmət edən hərbi heyətimiz böyük əksəriyyətdə daş altında yerləşmişdi və bunları hökmən lazım idi su ilə təmin eləmək. Və belə olduqda artıq biz ilk olaraq daş altı kəndini, su təhsil sistemlərindəki qəzalardan qaldırıb suyu bərp elədik. Sonra artıq Şuşa istiqamətində biz fəaliyyətə başladıq, amma məlumat yox idi. Çünki heç bir yerli adam yox, heç bir sənət yox, məlumat yox. Şuşanın su təhsilində haradan aparılıb, necə aparılıb, bəli, belə deyim, heç bir məlumat yox. Və bizimkilər ilk olaraq axtardılar ki, Şuşa su idarəsi belə deyək, harada yerləşir. Məlum oldu ki, Şuşa su idarəsi icra hakimiyyətinin nəzdində olub və icra hakimiyyətinin binasında yerləşir. Onların otaqlarını tapdılar, orada çertiojları, xəritələrə baxdılar, dizgilərə baxdılar. Nə yaxşı ki, qalıb olub. İlkin məlumatlar toplanıldı, amma bəlli oldu ki, və eyni zamanda təhlükəsli tədbirləri. Və Şuşa şəhərinin suyla təminlənən kəmərlərə boyunca hərəkət etmək lazım idi. Orada hökmən mina təhlükəsi var, digər təhlükələr var. Ona görə qısa müddətdə onu təftiş eləyib, bərpa eləmək mümkün deyildi. Ona görə ilk olaraq biz əsas diqqəti yönəltdik daşaltıya. Daşaltının su təhsilatı bərpa olundu və eyni zamanda biz orada bir su doldurucu köş, güllə quraşdırdıq ki, bu müddətdə Şuşaya maşınlarla su daşınsın. Çünki su qalmaq çox belə çətin məsələ idi. Və artıq ilk günlərdən bu üsulla biz Şuşanın su ilə təmin eləməyə başladıq, təmin olundu. Daha doğrusu, hərbçilər başladı, biz bu sistemi, infrastrukturu qurduq. Hərbi su daşıyan maşınlarla orada su daşındı. Eyni zamanda bizim əlavə briqadalarımız cərb olundu, işçi qüvvələrimiz cərb olundu, mütəxəssislərimiz cərb olundu. Bizim departament rəisi, departament rəisi mavini səviyyəsində su kanal edmi təliqat layihəsinin mütəxəssisləri orada cərb olundu və artıq hərbçilərin iştirakı ilə təhlükəsiz tədbirlər görülməklə Şuşanı su ilə təmin edən kəmər tapıldı. Kəmər boyunca mənbəyə doğru belə deyim, bir yol alındı. Mənbələr harada idi? Mənbə Şuşadan 9,4 km məsafədə kiçik Kirs dağının ətəyində. Kirsin ətəyində? Bəli, kiçik Kirs ətəyində 9,4 km Şuşadan orada məsafədir. Hesab edək ki, 9,4 km sən metr-metr gəzməlisən, qarış-qarış gəzməlisən, su haradan axır, hansı qəzalar var. Orada bizdə kadra vardı, elə yer vardı ki, xət tamamilə, belə deyim, dağıdılmışdı, onu təzə bərpa eləmək lazımdır. Elə yerdə vardı ki, bir nöqtədə mərmi düşmüşdü, hadisə bir 3 metr məsafədə 5-6 yerdən sızıntı var idi. Bunun qarşısını almaq lazım idi, orada xamutlar quraşdırmaq lazım idi. Və bizim mütəxəssislər artıq ilk olaraq mənbəyə nəzərdə keçirdilər. Mənbədə biz işlər gördük, mənbədə artıq orada müəyyən problemlər var idi. Təmir bərpa işləri mənbədə apardıq, o mənbənin təmizlənməsi, verilən suyun gəlməsi və artıq xətt boyu yoxlaya-yoxlaya, haradakı qəza var, sızıntı var, axıntı var, onların qarşısını almaq istiqamətində işlərə başladıq. Deməli, 12-sində daşaltıya suyu verdik və ondan təxminən 2 həftə sonra, noyabrın 25-də ilk su Şuşa şəhərinin girişindəki ambara çatdırıldı. Deməli, su ambara çatdırıldı, amma bu yetərli döldü. Çünki daxil şəbəkədə də qəza vardı, paylaşı şəbəkədə də qəza vardı. Orada heç kim yox, harada axıntı var, harada problem var və artıq noyabrın 25-dən başlayaraq orada işlər görüldü. İlkin olaraq Şuşanın bir hissəsinə, hansı ki öz axınlı rejimdə su ilə təmin olunur, o hissələri biz su ilə təmin elədik və orada da hadisə ondan çox qəza bir müəyyənləşdirdik daxil şəbəkədə, onları adan qaldırdıq mərhələlərindən.
Və şu an bir çox hissələrinə, o cümlədən Göhrağa məscidinə suyun verilməsini təmin elədik. Eyni zamanda biz araşdırdıq Şuşanın nisbətən relyefsə hündürlükdə yerləşən nöqtələrinə və məlum oldu ki, orada daxili paylaşı sistemində nasoslardan istifadə olunubdur o suyu ora qaldırmaq üçün, bu nasosları işə salmaq üçün elektrik enerjisi əldə eləmək üçün generator ehtiyac var idi, su gəlib mərkəzləşmiş şəbəkə yoxdur, elektrik şəbəkəsi. Ona görə bu işlərin hamısı mərhələlərlə həyata keçirildi və artıq Şuşa şəhərinin daxilində rejimlərin tənzimlənməsi, hidravlik rejimlərin tənzimlənməsi, qəzaların aradan qaldırılması və hər bir ev, hər bir ictimai bina, tikili obyekt fərdi qayda yoxlanıldı ki, orada axıntı varmı, açıq suyu, görək su gəlir, gəlmir və bunların hamısı tənzimləmə işlərinin həyata keçirildi. Artıq Şuşa şəhəri böyük mənada içməli su ilə təmin olunur mərkəzləşmiş qaydada, amma eyni zamanda bizim mütəxəssislər digər bir layihə üzərində işlədilər. Şuşanın bir xəttdən asılılığı olmasın. Eyni zamanda ikinci xətt olsun. Bəli, sabah bu xəttdə qəza baş verəndə hər hansı bir başqa problem yarananda digər biz belə deyim, xəttlə oranı təmin eləməyik. Ona görə araşdırma aparıldı və ikinci mənbə olaraq zarısılı mənbəyə də aşkarlandı. Və mən qeyd eləmək istəyirəm ki, qarabağ bu kadrlarda görünən xətlər harada 86-87-ci illərdə Şuşa işğal olunmamışdan əvvəl, bəli, o dövrdə tikilmişdi və artıq orada bir çətin relyefi var buranın. Yox, deməli relyef necədir? Orada biz xüsusi texnikaların köməyi ilə təxminən 2 metr 9.4 km xəttin 2 metr hissəsində yol istismar yolu sala bildik. Amma digər ərazilərdə yol salmaq mümkün deyildi. Elə bir relyef idi və ora artıq biz məcbur olub bizim əməkdaşlar lazım olan avadanlığı, belə deyim, ehtiyat hissələri, digər boruları bəlkə hamısı belə deyim, qucaqlarında və çiyinlərində. O boyda boru diametri çox. Yox, ola kəsib hissəsi apardıq. Gəz olan yerlərə. İndi bax siz kadrlar gələcəksiniz, orada baxacaqsınız. Bizim işçilər görən hansı sərt şəraitdə. Bax fikir verin. Relyefcə çox mürəkkəb, dağlıq, meşəlik, börkən kollar ətrafı, kəsilməz ərazilər. Fikir verin. Bax xətt necə sıradan çıxarılıb. Açılıb tam. Ataması oradan gedən suyun hamısı fikir versinmi? Əvvəl orada sırf xamutlarını eləyik. Bir neçə fikir verdi qar. Yaxın məsafədə nə qədər nöqtələrdir? Fikir verin, birini tutmuşuq, digərində axıntı var. İkincisi açılır. Hələ təmizlik o tərəfdə nə var? Yəni, bunların hamısı hissəsi həyata keçirildi və elə bizim vaxtımızı bu aldı. Yəni, ora yol olsaydı, biz altı 25-i otam ki, ayın 18-i, noyabrın 18-i, noyabrın 20-si su verə bilərdik. Amma siz baxın, necə çətin şəraitimizi çətir eləyib də. Deməli, vaxtilə xüsusi təyinatlar hər şey öz çiyinində daşıdığı kimi sinkilədir. Bəli, bizim əməkdaşlarımız deyil qədər tam səmimi deyirəm. Yəni, artıq nəqliyyatın işləmədiyi yerlərdə bunların hamısını belə deyib, özləri, buyurun, bax, kadra bax, çiyinlərində fikirəsiniz, bax, daşıyırlar. Bunların hamısını biz sağ olsunlar və mən xüsusi təşəkkür edirəm bizim Müdafiə Nazirliyinin əməkdaşlarına, xüsusən mühəndis istehkamçılara bizi tək qoymadılar. Bütün marşrut boyular, minaların təhlükəsində olub-olmama ilə bağlı. Onu soruşacaqdım yeri gəlmişəm. Onlarsız biz orada hərəkət eləyəməzdik. Yəni, biz mənbəyə gedib çıxamamazdıq. Çünki biz bilmirsən nə var. Silahlı hərbçilərimiz, mühəndis istehkamçılarımız həmişə bizlə bir yerdə olurlar. Sağ olsunlar. Və biz son günlər Laçın Şuşaq Xankəndi yolunda bizim əməkdaşlarımız işləyir. Oradan kadrlar əldə eləyəcəyik. Biz yəqin ki, onda mətbuata məlumat yayacaq. Orada da bizim hərbçilərin, müsül məramların iştirakı ilə bütün təhlükəsizlik tədbirləri görülür. Ondan sonra biz orada işlərimizi həyata keçirir. Çünki bunsuz mümkün deyil. Və mən bir məsələ qeyd etmək istəyirəm ki, İlqar, bugün Şuşada bizim xidmət edən bax bu belə deyim, mühəndis texniki heyətinin iki nəfəri Şuşada yaşayan və bugün Azərbaycanda çalışan insanlar. Məcbur Şuşalı məcbur köçkünlərdir. Bəli, ora cəlb edilmiş. İdlər daha doğrusu bəli. Biz ora cəlb eləmişik. Eyni zamanda biz vaxtilə Sovet dövrü həmin o şəbəkələrin xəttlərinin tikintisində iştirak eləmiş mühəndisləri biz axtarıq, tapdıq. Bəli, çünki onlarda məlumat olur. Bizə çox müfəssəl məlumat verdilər ki, hansıdır, nədir. Və biz indi Şuşaya 2-ci maysla kəməri bərpa edirik, Zarısından gələn. Yəni o Zarısı kəndi, bəli, 10 kilometrdən çoxdur. O isə də isə xətt yeni tikilib, paletlen xətti. Yəni bu 93-cüdən sonra tikilmiş xətlərdir. Biz indi onları bərpa edirik ki, Şuşaya 2-ci mənbədən alternativ suyumuz gəlsin ki, dediyim kimi bir xətdən, bir mənbədən asılılığımız olmasın. Və ümumiyyətlə, Şuşada görülməli işlər çoxdur. O da şəbəkənin tənzimləməsi işlərdir. Və bizim əməkdaşlar, dediyim kimi, ora generatorlar da aparıblar, lazım olan mal-material ehtiyatları. Və ezam onlara bizim mütəxəssislər növbəli rejimlə orada işləyirlər, sağ olsunlar. Və biz artıq onların əməyini qiymətləndiririk, mükafatlandırma, əlavə mükafatlandırma, bəli. Bəli, həqiqətən onlar belə tam səmi deyirik. Bugünləri siz görürsünüz ki, insanların minara düşmə halları var, digər məsələlər var. Ona görə bizim əməkdaşlar da ora ezam olunurlar və belə deyim, bir heyət gəlir, sonra dəyişilir, növbəti heyət gedir. Orada işləyən çilingəllər əsasən Cəbrayıl su kanal sahəsinin, Cocuq Mərcanı su kanal sahəsidir. Cəbrayıl su kanal sahəsinin rəis mavini Oqtay Həziyev, yəqin tanışdı o ad. 94-cü ildən orada yaşayıb, oranın həkəmini təkib edir. Bəli, bugünləri bax, o hərbi formada orada olan, siz fikir verin, birinə bax, hərbi formada bəli, həmin şəxslərdir, bəli, orada işləyirlər, çalışırlar. Və mütəmadi əlaqələrimiz var. Mal-material ehtiyatları ilə bağlı, ərzaq ehtiyatları ilə bağlı, digər nə lazım oldu, biz onları təmin edə təhsil edirik ki, əsasdır ki, yəni Şuşada stabil su təhsilatı olsun.
Çətindir, amma öhdəsindən gəlirlər. Yəni artıq orada qar düşüb, şaxtalar var, üzücüsüz. Sistemdə daimi sormalı ki, sistemdə donma halları baş verməsin. Mütəmadi orada belə deyim, suyun bir hərəkət olmalıdır, bir dövr olmalıdır. Bəli, hökmən. Bu hamısına nəzarət edirik. Və bizim layihə departamenti rəisi Bahadır Kəngərli, layihə departamenti rəisi Mamir Elşad Cavadzadə, Sukanal İntegrə layihə institutunun şöbə rəisləri daim ərazidə olurlar. Biz həm təmir bərpa işləri aparırıq, həm də gələcəkdə layihələndirmə işləri ki, nə işləri görməliyik ki, yəni bu da su təhsilatının stabilliyi təmin olunsun. Amma bəli, ilkin araşdırmalarımız onu göstərir ki, o kiçik kirsdən gələn xəttdə 80-ci illərin ortalarında tikilmiş xəttdə artıq belə deyim, kifayət qədər istismar olunub, qəzalı yerləri belə deyim, artıq sıradan çıxmış hissələri var. Onların dəyişdirilməsi, təmiri, bərpası eyni zamanda şəhər şəbəkəsinin böyük bir hissəsi Sovet dövrü tikilmiş şəbəkədir, onu tam yeniləməyiblər. Orada təmir bərpa işləri, layihələndirmə işləri görülməlidir. İndi yəqin bizim planımızda gələcəkdə biz Şuşa şəhərində bir Şuşa su kanal sahəsi bir inzibati binə tikməliyik. Yeni reliflərə üzrə uyğun olaraq yeni anbarlar tikməliyik ki, suyun paylanması, idarə olunması daha asan olsun. Gələcəkdə Şuşa turizmi belə deyim obyektdə orada tullanan su təmizləyici qurğu tikməliyik. Yəni yaranan çirkab suları aparılıb orada təmizlənib sonra təbiətə buraxılsın ki, orada onun bir sosial ekoloji fəsadlar olmasın. Bunların hamısı nəzərə alınmalıdır. Yəni İlqar, bunlar çox vacib məsələlərdir və mən qeyd eləmək istəyirəm ki, Azərbaycan Su Səhmdar Cəmiyyətinin bu günləri Cəbrayıl, Füzuli, Ağdam, Kəlbəcər, Xocalı, Xocavənd su kanalı sahələri var. Amma Qubadlı, Zəngilan, Laçın su kanalı sahəsi var, Qubadlı, Zəngilan və Şuşa su kanalı sahəsi yoxdur. Biz gələcəkdə onları belə deyim, struktura salmalıyıq, yəni yaratmalıyıq həmin su kanalı sahələrini və artıq orada xidmət göstərilən ərazilərdə biz işlər görməliyik. Şuşadan danışdıq, amma eyni zamanda Qarabağın ərazisi də mənim üçün çox maraqlıdır ki, həmin o istiqamətdə... Orada da işləyir İlqar. İşləyir. Bir qrupumuz, bəli, Hadrutda bu günlər biz bir qrupumuz çalışır. Siz bilirsiniz ki, Qubadda bizim, belə deyim, bu günlər hərbi strukturlarımız, hərbi heyətimiz orada yaşayır, Cəbrəldə var. Zəngilanda var, bizim sərhəd zastavalarımız var, Araz çay sahili boyunca İranla sərhədlərimiz tam bərpa olunubdur. Onların hamısı su təhsilatını biz bərpa eləmişik. Yəni su təhsilatı çoxunun mövcudu idi. Dediyim kimi, yəni orada sıradan çıxmalıları vardı, qəzalları var idi, onları biz bərpa eləmişik. Eyni zamanda biz mənbələr araşdırmışıq ki, bu buraxı su haradan gəlir. Belə deyim, neynəmək lazımdır, mənbəyin dayanıqlılığı məsələləri var, sonra yeni salınmış zastavalara suyun verilməsi məsələsi var, bunların hamısını həll eləmişik. Bizim biri birqadamız bugün Şuşada çalışır, bir birqadamız Hadrutdadır, həmin o birqada lazım olduqda Qubadlıya da gedir, lazım olduqda Zənginana da gedir, Cəbrayla da gedir və bu işləri həyata keçirir. Kəlbəcər mənim üçün çox maraqlıdır, düzdür, oranın relief həddən artıq mürəkkəlidir. Orada getməliyik, orada baxmalıyıq, hökmən bilməliyik ki, nə var, nə yox. Çünki orada da bir gün bizim hərbi hissələrimiz var, olan su təhsilatı çox vacibdir, hökmən aparılmalıdır. Və mən qeyd eləmək istəyirəm ki, bu da Müdafiə Nazirliyinin əməkdaşları ilə biz sıx əlaqədə işləyirik. Yəni onlardan gələn müraciətlərə, onlardan gələn təkliflərə əsasən biz işlərimizi gördük. Yəni bizim əməkdaşlarla hökmən Müdafiə Nazirliyinin əməkdaşları olurlar orada. Yəni bu sahəyə, bu belə deyim, kommunal sahəyə cavabdə olan əməkdaşları və orada birlikdə çalışırıq. Daim elə şəxsən mənim özümün idarə rəisi ilə, idarənin belə əməkdaşlarla ünsiyyətimiz var. Mən özüm də Cəbrayilə getdim, oktyabrın belə deyim, ortalarında, harca 20-sindən sonra və biz onlarla görüşdük yolla. Yəni orada dağıdılmış sistemlər idi, sıradan çıxmış sistemlər idi. İnanırsınız, Daşkəsən kəndində biz baxdıq ki, xətt bir neçə yerdən tam aşırıcıdan kimdir. Tam dağılmışdı, bəli, onları biz bərpa elədik. Oradan su nümunələri götürüb gətirdik, yoxladıq bilməliyik. Orada verilən suyun keyfiyyəti nədir, su mənbələrini araşdırırıq, haradadır nədir. Bunların hamısı mütəmadi işlərimiz gedir. Dediyim kimi, əsas hədəf odur ki, bu günlər orada məskunlaşmış xidmət göstərən heyətimiz var. Bilirsiniz ki, artıq Cəbrayıldə, Füzuldə komendantlar orada polis fəaliyyət göstərir, təhlükəsizlik xidmət əməkdaşı, prokuratorun əməkdaşları, eyni zamanda hərbiçilərimiz var. Bunlar su təhsilatı hökmən vacibdir, aparılmalıdır. Biz bu günləri ilkin olaraq təmir işləri, üzrən bərpa təmir işləri aparırıq ki, yəni olan su təhsilatını bərpa eləyək. Amma əsaslı işlər, layihə işləri gələcəkdə necə olacaq, artıq bunlar gələcəyin işləri. Düzdür, bir tərəfdən həmişə bizdə var da, biz tələsirik hansısa işlərin daha tez görülməsindən. Hamı onu soruşur ki, haradan tutsa gezəksiniz, bəli. Amma ümumilikdə, bəli, başa düşürəm ki, məhz Qarabağda dediyiniz həmin o bu məsələlərin hamısını hələ ki təmir bərpa işləri gerekir. Heç olmasa bu vaxtda müəyyən əraziləri su ilə təmin eləyir. Yaşayış olan, xidmət olan əraziləri hökmən su ilə təmin eləməliyik. Amma digər tərəfdən mən eyni zamanda başa düşürəm ki, bu xəttlərin hamısı dəyişməlidir. Vaxtı ki, ümumiyyətlə, tamam başqa bir sistem, şəbəkə qurulmalıdır, mən belə... Hər şey sıfırdan başlanmalıdır. Bu günləri elə biz Müdafiə Nazirliyinin paylaşdığı videolardan görürük. Cəbrayıl, Ağdam, Füzuli demir o ki, darmadağındır. Şəhərdə kəndlərdir. Ağdam yoxdur. Yoxdur, özünüz görmüşsünüz.
Qubatda, Zənginanda müəyyən qisim dağılsa da müəyyən qisimdə yaşayış var. Kərbəzdə müəyyən belə olubdur. Şuşada tam infrastruktur mövcud olubdur. Amma indi biz bu günləri Cəbrayılın hər bir yaşayış məntəqəsinin situasiyası haqqında fikirləşməliyik. İlqar, mən öz kəndimizə getdim. Hə, Balyanda. Bəli, 3 kərizimiz var idi. Bolsu kərizimiz bu günlər o kərizimizin ikisi ümumiyyətlə quruyub. Yəni xidmət göstərilməyib, təmiz sıradan çıxıbdı, su yoxdur. Birində də 93-cü ilə gələn suyun təxminən 10% qədər su gəlir. Hökmən. Yəni yoxdur. Cəbrayıl şəhəri, biz Cəbrayıl şəhərinə getdik. Cəbrayıl şəhərinin məşhur 3 kəriz olubdur. Mətbəy kərizi, Çinar kərizi, bir də Yeni kəriz. Yəni Leylin kərizi deyirlər, sonra adını dəyişdirdilər. Bəli, o Dostluq kərizi. Dostluq yolu üstündə. O bulağa su həmin o kərizdən gəlir. Demək ki, azımız Dostluq bulağında kərizində. Belə də nazik gəlirdi. Digər hamısı quruyubdur. Məmmədbəy kərizi bir çay kimi kəriz axırdı orada. Mən xatırlayıram. Çinar kərizinin özü. Bu günlər tam quruyubdur. Və biz orada infrastrukturun bərpas zamanı ilk növbədə də şəhər salma planına uyğun olaraq artıq su mənbələri müəyyən eləməliyik. Artıq şəhər salmada da bilinməlidir ki, Cəbrayıl şəhərində çox mənzilli yaşayış binaları olacaqmı, həyət evləri olacaqmı, infrastruktur şəhər hansısa da salınacaqdır. Baş plana uyğun. Bəli, baş plana uyğun, baş plan təsdiqlənməlidir, şəhər salma bilinməlidir. Artıq ona uyğun biz orada işlərimizi görməliyik. Amma bir məsələ də arxayındır ki, oranın su ehtiyatları kifayət qədər çoxdur. Yəni su ilə bağlı həm yeraltı sular olsun, həm yerüstü sular olsun, yəni heç bir problem yoxdur. Həm çayları, bulaqları, kəhrizləri, sonra yeraltı sular, artesian su var, sonra istifadə olunma məsələləri çox rahat şəkildə biz orada mənbələr tapıb o işləri həyata keçirə biləcəyik. Yəni artıq cənab prezidentin də sərəncamı var. İlk növbədə mövcud infrastrukturun bərpa olunması, sonra dəymiş ziyanın araşdırılması, ondan sonra belə deyim, o bərpa prosesi, bunların hamısı öz həllini tapmalıdır. Həmin o dəymiş ziyanla bağlı bəlli məsələ ki, məs yalnız su nöqteyi nəzərdən mən soruşuram. Mən təbii ki, rəqəm soruşuram. Bunlar hamısı hələ nə qədər hesablanmalıdır. Amma ümumi belə baxanda istər düşmənin özünün bilərəkdən vurduğu ziyan, istərsə də istifadə eləmədiyinə görə dəymiş ziyan, istərsə də hərbi əməliyyatlar zamanı baş vermiş həmin o ziyanları götürəndə. Rəqəm yenə də soruşmam, amma hər halda bu ilə bağlı vəziyyət. Tam dağılıbdır, yəni infrastruktur yoxdur. Demək olar ki, o hərbi obyektlər çıxılmaqla, yəni Cəbrayıl rayonunda daş kəsəndə, Cəbrayıl şəhərində olub hərbi obyektlər, qalan heç bir yerdə heç bir infrastruktur yaradılmayıb. Olan yer infrastruktur, Cəbrayıl şəhərində infrastruktur tam dağıdılıb. Yalnız özləri hərbi hissənin yaxınlığında biz getdik, baxdı, artisan subartisiya quyusu qazdılar, onu həmin o ətraf hərbi hissəni, orada yaşayan hərbi hissələrin ailələrinin yaşayan məskunlaşdığı binaları su ilə təmin edildi. Lokal bir yer. Lokal, bəli, kiçik bir yer, digərləri kərizdə dediyim kimi, demək olar ki, batıb, quruyubdur, bəli. Digər infrastruktur Cəbrayıldə artisanlardan istifadə olunub, heç birisi fəaliyyət göstərmir. Təkcə içməli su yox, həm də suvarma məqsədləri istifadə olunub, artisanlar demək olar ki, məhv olunubdur, gedibdir. Yəni, bu da infrastruktur tamamilə sıfırdan qurulmalıdır. Yəni, su ilə bağlı mənbə də yenidən qurulmalıdır, ambarlar da yenidən tikilməlidir, xətlər də yenidən çəkilməlidir, binalara çıxışlar, sayğazlaşma, hamısı sıfırdan aparmalıdır. Söhbət bəlkə də milyonlardan, bəlkə yox hələ milyonlardan. Bəli, bəli, tamamilə düzgün. Amma fakt hər halda bunları eləməyi gücümüz, şansımız, imkanımız. Yəni, biz Cocuq Mərcanın nümunəsi var da, yəni, biz Cocuq Mərcanın nümunəsi var, o nümunə ilə biz hərəkət edəcəyik. Bəli, orada artisanlar qazıldı, ambar tikildi, nasuxana tikildi və bütün Cocuq Mərcanın kəndi içməli suyla təmin olundu. Bunların da hamısı belə. Və belə deyim, buradakı əsas su mənbələri ilə bağlıdır, şükürlər olsun, orada kifayət qədər su var. Yəni, kənardan su gətirmək ehtiyacı yoxdur. Elə yerli sulardan istifadə olunub, orada əhalini sanılacaq qəsəbələri, kəndləri və şəhərləri içməli su ilə təmin edəcəyik. Və yaşamın da əsas tərəfi sudur. Yəni, bu günləri inkişaf sudan asıldı. Yəni, aqrar sektorda sudan asıldı. İnsanın da, belə deyim, məişət tələbatlarının ödənməsi hamısı su ilə bağlıdır. Ona görə hökmən vacibdir. Siz fikir verirsinizmi? Yəni, Şuşada bu günləri heç kəs qaz istəmir. Siz fikir verirsinizmi? Hamı, belə deyim, istəyirlər su istəyir. Yəni, sən bilin arşıq. Yəni, qazı odundan əvəz eləmək olur. Sabahlarısı işığı generatorundan almaq olur. Amma su ilə. Şam var elə. Bəli, su ilə. Yəni, Şuşa maşınlarla daşıma su ilə çatdırmaq mümkündür. Orada hökmən bərpa olmalı. Və yaxud da ki, digər ərazilər, müvəqqəti həll planı kimi qısa müddətə, 10 günə, 20 günə, 1 aya bu daşıma sulardan istifadə eləmək olar. Amma hökmən yaşayış varsa, məskunlaşma varsa, orada hökmən mərkəzləşmiş şəbəkənin qurulması. Özü də ki, Şuşa Qarabağın gözüdür, ürəyidir, cənnətidir. Turizm su olmalıdır. Hökmən su olmalıdır orada. Mən minnətdaram. Çox sağ ol, uğurlar. Çox sağ olun ki, bu işi görürsünüz ki, biz də tezlikdən çıxar gedək, başlayaq orada yaşamalıdır. Borcumuzdur, inşallah hamımız gedəcəyik. Uğurlar. Bax belə, həqiqətən də iş gedir və dövlət əlindən gələni edir ki, istənilən halda Qarabağdakı infrastruktur tez bərpa olunsun. Biz adi vətəndaşların üzərində düşən yalnız orada yaşamalı və mütləq orada yaşamalıyıq. Salamat qalın, əsas orada.